30 ilə yaxın düşmən tapdağında qalan Qarabağ torpaqlarının azadlığı uğrunda canlarını fəda edən şəhidlərin ölməz xatirəsinə ithaf edirəm. Allah yazdı bu qisməti, bu baxtı. Vətən göylərində şimşəklər çaxdı. Ulduzunuz qəfil parladı, axdı, siz haqsınız. Dünya yalan, şəhidlər. Ürcəh olduq çox naxələf yadlara. Parçalandıq neçə-neçə adlara. Vətən bağı qalananda odlara. Bircə anda gül tək solan şəhidlər. Siz vətənin harayına yetdiniz. Anaların göz yaşında bitdiniz. Ataları qocaltdınız, getdiniz. Şəkillərdə cavan qalan şəhidlər. Düşmən üstə yeridiniz əzm ilə. Mübarizə apardınız dözümlə. Vəsv eləyim sizi necə sözümlə. Söz mülkündən xərac alan şəhidlər. Şəhidlər bu xalqın iftixarıdır. Şəhidlər vətənin səngər daşıdır. Şəhidlər hər kəsin könül yarıdır. Amma anaların gözdə yaşıdır. Vətən sağ olsun desə də dildə, analar gizlində göz yaşı tökər. Başını dik tutub gəzsə də çöldə, içində dünyanın qəmini çəkər. Balam cənnətdədir deyən analar, özü gecə gündüz alışar oda. Umur ki balasın daim analar, adın əzizləyib salalar yada. Qəddini vədəsiz qəm kədər əyər, gün bə gün saralar, solar analar. Oğlumun şəklini paylaşın deyər, gör nədən təsəllə alar analar. Gizlət görməsinlər qoy göz yaşını, hamıdan uca tut məğrur başını. Vətənin ən cəsur vətəndaşını sən doğmusan, ey şəhidin anası. Güllə üstə çəkinmədən gedəni, düşmən bağrın teyliyəni, didəni, vətəninə canın fəda edəni sən doğmusan, ey şəhidin anası. Azadlıq üçün min bir arzu quranı, qeyrət qalasında məğrur duranı, vətən üçün özün oda vuranı sən doğmusan, ey şəhidin anası. Şəhidliyin badəsini içəni, vətən üçün şirin candan keçəni, son mənzilə qəhrəman tək köçəni sən doğmusan, ey şəhidin anası. Gizlət görməsinlər qoy göz yaşını, hamıdan uca tut məğrur başını, vətənin ən cəsur vətəndaşını sən doğmusan, ey şəhidin anası. Vətənin ən cəsur vətəndaşını sən doğmusan, ey şəhidin anası.